İzləyicilərim, hələndən həmin salamlayıram. İnşallah ki, ovumuza çıxırıq. Elmar ovçuluqdan yollanırıq. Kamal qardaşımızla birlikdə. İnşallah uğurlu ovlar yiyib sizlərə təqdim edəcək. Maraqlı kadrlar görərsiniz. İnşallah. Dostlar, bu günlərim inşallah ki, hazırlaşmışıq ova. Allah'ın izniyle, yeni çeşitliklerle karşınızda olacaq. Elbette ki, çöl adamınla birlikte. Aziz dostlar, getdik biz. Gəlin siz de ova. Elmar ovçuluqla, çöl adamı ovda. Dostlar, biz de inşallah ki, girdik ova. Yeni çəkilişlərlə, yeni kadrlərlə qarşınızda olacaq. Aqsaqqal əmimlə birlikdə, Dog Dog əmim. İnşallah yeni kadrlarımız olacaq, yeni gözəl ovlarımız olacaq. Sizlər oradan çəkib bilgilər verəcəyik. Agah eləyəcəyik ki, ov necə ovlar. Her şeyi hazırladı. İndi lazım ki kuş gelsin, biz de onu ovlayalım. Ben. Bizimle kalın. İnşallah uğurlu ovlarımız olacak. Paylaşımlarımız olacak. Ben.